Salam, hər vaxtınız xeyir olsun. Əziz müştərilərimiz, dəyərli izləyicilər, yenidən sizləri xoş gördük. Bugün də bina açılıqda, Tahirova inşaatının tam yaxınlığında, asfalt yoldan bir 100 metr içəridə, 3 sotun içində paket kupçalı evin təqdimatına gəlmişəm. Həyətə daxil olan kimi maşın saxlamaq üçün belə bir yerimiz var. Tam etdaşla döşənilib, üstü üzüm talvarıdır. Sağ tərəfdə sanitar qovşağı çöl üçün yerləşir. Tam təmirli vəziyyətdədir. Həyətimizin sağ hissəsində bağ üçün belə bir yer saxlanılıb, müxtəlif dekorativ ağaclar əkilib və bir iki meyvə ağacı da var. Əziz izləyicilər, həyətdə sağ hissəmizdə manqal kababxanası, led mikrofonası, moykası və kombi otağı da burada yerləşir. Buranı çək zəhmət olmasa. Kombisi ayrı, pitmütkası ayrıdır. Ev çox lüks təmirli evdir. Həyətimizin sol hissəsində yaşlılar üçün yer saxlanılıb və modern üsulda tikilmiş bir evdir. Pilləkənlərimiz bahalı tam etdaşların döşənliyi və məhəccərlə yığılıb. Burada alkopanla navesə olunub. Daxil olur evin içinə. Əziz izləyicilər, evə daxil olan kimi mini belə bir koridorumuz var. Bura tamamilə istiboldan ibarətdir. Bu pilləkəndə ikinci mərtəbəyə qalxmaq üçün, mansard hissəmizə qalxmaq üçündür. Və koridorumuz dekorativ daşlarla bəzənilib. Daxil olur evin içinə. Evimiz modern üslubda inşa olunub. Girən kimi bu belə bir qonaq otağı var. Bura tam təmirli və gözəl zövqlü abaylarla təmir olunub. Yer laminatdır. Sağ hissədə mətbəx hissəmiz yerləşir. Burada istifoldan ibarətdir və bahalı mətbəx mebelindən istifadə olunub, yığılıb. Gördüyünüz kimi burada nə olunubsa, bütün hər şey özü istifadə üçün olunub deyənə ən yaxşıdan olunub. Bura solda bir yataq otağımız. Modern üslubda təmir olunmuş bir evdir. Yer laminatdır. Gördüyünüz kimi bahalı mebellər. Bahalı divar kağızları və gözəl çılçıraqdan istifadə olunub. Bura ikinci yataq otağımız, detski yataq otağı. Burada tam təmir olunub, gördüyünüz kimi. Bahalı aboylardan, bahalı qapılardan istifadə olunub. Evin arxa hissəsində zəhmət olmasa buranı göstər. Məsafəsi var. Ev magistralına çox yaxındır. Gördüyünüz yer Tahirova inşaatdır və ev magistralına çox yaxındır. Evin arxasında da 2 metr yarım məsafəsi var. Keçək aşağı mərtəbələr 3-cü yataq otağına. Bu otaqlar detski otaqlar sayılır. Burada tam təmir edilib. Bütün hər şey yerindədir. Radiatoruna kimi qoyulub. Yer laminat döşəm. Aydın. Qalxıq indi. Pəncərə qabağı hamısı mərmərdir. Onu da qeyd edir, əziz dostlar. Qalxırıq indi ikinci mərtəbəyə. Pilləkənlər bahalı ağacdan yığılıb. Bildiyiniz keyfiyyətli ağacdan deyil, fıstıq ağacındandır. Çox keyfiyyətlidir və zövqlü yığılıb. Mansardımıza qalxan kimi belə bir foyemiz var. Bu hissə pilləkən hissəsinin, bu hissələr mahalt betondur. Və bura dekorativ daşlardan yığılıb. Yer isə bura laminatdır. Bu hissədə sol hissə yuxarı üçün əlavə sklad kimi o belə bir şey yığılıb. Instrumental filan qoymaq üçün ya da banka filan qoymağa. Bura isə hə, bir buranı yandıraq zəhmət olur. Buradan. Bura isə yuxarı otaq üçün böyük bir otaqdır. Yataq otağı kimi istifadə edə bilərsiniz. Oturmaq üçün də, söhbət eləmək üçün də istifadə edə bilərsiniz. Gördüyünüz kimi yer bahalı parketlərdən istifadə olunub. Buradan xaranı magistralı göstərək. Çək zəhmət olması yolu.
Yola çox yaxındır və pəncərə reşotlarına təhsis olunub və bu da otağın içində olan yuxarı mərtəbə üçün sanitar sancaq qovşağı jacuzzi-də içində var. Burada eyni qayda artıq nəsə qoymaq üçün belə bir yerimiz var. Əziz izləyicilər, evimiz paket qupçalıdır, ipoteka tam yararlıdır. Qiymət 175 min manatdır. Real alıcı inşallah ki, cüzi endirim olunacaq. Sağ olun, sağ olun.